Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə soyuq havalarda canımızı istidəcək cəmi 3 ərzaqla hazırlanan isti şokolad resepti paylaşıram. 500 ml süd, 1 xörək qaşığı yarım kakao və 1 çimdik duz əlavə edirəm. Vençiklə kakao həll olana qədər qarışdırıram. Kakao və süd qarışımı qaynayana qədər vençiklə qarışdırıram. Altmış qram südlü şokolad əlavə edirəm. Şokolad həll olana qədər qarışdırıram. İsti şokolad hazırdır. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Üzərini istədiyiniz kimi bəzəyə bilərsiniz. Qeyd edim ki, bu reseptlə 2 nəfərlik isti şokolad alınır. Hazırlayan hər kəs çox bəyənəcək. Dadı bir sözlə möhtəşəmdir. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.